Hər vaxtınız xeyirli olsun. Belə bir 52 min manatla satışa çıxan cüt kubikli inşa olmuş evimiz var. Paket Kuçalı ev dövlət ipotekasına yararlıdır, hörmətli izləyicilər. Bura evin zal hissəsidir. Sonra sizə evin çöl görünüşünü də göstərəcəm. Televiziya xətti çəkilib, kondisioner xətti çəkilib, hazır vəziyyətdədir. Həyətyanı sahəyə rahatlıqla maşın daxil ola bilir və həyətə ehtiyac yoxdur. Darvazanın ağzında da böyük bir yer var ki, orada da maşın saxlaya bilərsiniz. Əksi işlər var ki, hər biri tamamlanıb təhvil veriləcək. Bu ev 52 min manatdan satılır. 51 min manata olanları da var. Bura evin mətbəx sahəsidir. Evimiz iki otaqdan ibarətdir. 40-ın 40-a təməl üzərində inşa olunub. Cüt kubikli və mərtəbənin yekununda da beton kəmər atılıb. Bura evin yataq otağı hissəsidir. Pəncərəsi evin öz həyətyanı sahəsinə baxır. Bütün pəncərələrin də qarşısı açıqdır. Görürsünüz, günəş işığı çox rahat şəkildə evə düşə bilir. Həyətyanı sahə bu qaydadadır. Evin çöldə fasadının boyanması qalır. Qaz, su, işığı fasiləsizdir. Mərkəzi kanalizasiya var. Masazır qəsəbəsinin 6 nömrəli məktəbin yaxınlığı, 569 nömrəli marşrut yolunun 100 metrliyində yerləşir. Evin çöl görünüşü də bu qaydadadır. Baxın. Bu qaydada belə bir çöl görünüş var. Qaz, su, işığı fasiləsizdir. Mərkəzi kanalizasiya var. Əldə etmək tələsin. Satışda bu keyfiyyətdə, bu qiymətə olan bir ev yoxdur. Həyətyanı sahəsi də ümumi torpaq sahəsi 1 sotdur. Əlaqə saxlamağı unutmayın. Sağ olun hələlik.